Ölkə ərazisində yaşanan hadisələrə diqqət eləyək. Göyçayda keçmiş məhkum qəribə oğurluq metoduna əl atıb. Sözü gedən şəxs oğurluq etmək üçün mağazanın damını söküb və oradan küllü miqdarda pul götürüb. Göyçayda həm də narkotik satan şəxslər də saxlanılıb. Göyçayda mağazanın dam örtüyünü sökərək oğurluq edən şəxs saxlanılıb. Bu, əvvəllər də məhkum olunmuş Şəmil Əmrahovdur. O, obyektin damını sökərək içəri daxil olub və oradan 6500 manat pul götürərək hadisə yerindən qaçıb. İfadəsində Əmrahov oğurluq etdikdən sonra Bakıya gəldiyini və əldə etdiyi pulu paytaxta xərclədiyini bildirib. Pulun bir qismi isə Şəmil Əmrahovdan maddi sübut kimi götürülüb. Dükkana gedib gəlirdim olmağına, amma bilmirdim orada o qədər pul olar olmaz. Təxmini girdim, pul çıxdı orada. Damla. Göyçayda həm də narkotiklərin qanunsuz dövrəsi ilə məşğul olan şəxslər də ifşa olunub. İlqar Muradovun üzərinə baxış zamanı ondan heroin və metamfetamin aşkarlanıb. Muradov həmin narkotik vasitə və psixotrop maddəni keçmiş məhkum Pərviz Abdullayevdən aldığını deyib. Şübhəli şəxs qismində saxlanılan Pərviz Abdullayevin də üzərinə və yaşadığı ünvana baxış keçirilərkən heroin, marixana, metadon, eləcə də tramadol həbləri aşkar edilərək götürülüb. Abdullayev isə ifadəsində həmin narkotik vasitələri sosial şəbəkədə tanış olduğu İran vətəndaşlarından onlayn yolla aldığını bildirib. Faktlarla bağlı cinayət işləri başlanılıb, saxlanılan şəxslər ətrafında əməliyyat istintaq tədbirləri davam etdirilir.